Qovuz rayonu Ağdam kənd sakini baş əsker kimi hərbi xidmətdə olan Elşad Məmmədovun qəhrəmancasına şəhid olmasından 7 gün keçir. Bugün keçirilən mərasimdə Yeni Müsavat Media Qrupunun rəhbəri Rauf Arifoğlu da iştirak edib. Şəhidimizin məzarı ziyaret edilib, ailəsinə başsağlığı verilib. Rauf Arifoğlu deyib ki, Azərbaycanın əməkdar hüquqşünası, hüquq elmləri doktoru Profesör İlham Rəhimov, şəhidimiz Elşad Məmmədovun 7 aylıq övladı Məhəmmədi 18 yaşına dək himayəyə götürüb. Bunun üçün Ağdam kəndinə özünün xüsusi nümayəndəsini göndərən İlham Rəhimovun bu qərarı ailə başçısına elan edilib. Bunun mexanizmi müzakirə edilib. Həmçinin Rauf Arifoğlu bildirib ki, İlham Rəhimov şəhidimizin ailəsinin bundan sonra qarşılaşacağı problemlərin həllinə də öz dəstəyini göstərəcək. Allah şəhidimizə rəhmət eləsin.